Salam. Bugün son zamanlarda payız mövsümünün ən məşhur iki istiqaməti olan Qaranohur və Əmbir göllərinə yürüşdən danışacağam. Hər payız fəsli payızın o möhtəşəm rənglərini yaşamaq üçün bu istiqamətdə müxtəlif turlar təşkil olunur. Bu göllərin mənzərəsi və gözəlliyi mübahisəsiz olsa da, ora getmək üçün yolun çətinliyi bir çox insanda sual yaradır. Ona görə bu dəfə həm Qaranohur, həm Əmbir yürüşünü çəkib, hər ikisinin çətinlik dərəcəsi və yolunu göstərib, onlar barəsində danışacağam. İlk yürüşümüzə Qaranohur gölündən başlayırıq. Bunun üçün səhər saat 7-də yola çıxıb yollanırıq İsmayıllı rayonunun Talıstan kəndinə. Saat 11-də artıq Şahdağ Milli Parkının İsmayıllı bölməsinin ərazisinə daxil oluruq. Əraziyə giriş 2 manatdır. Buradan gölə qədər olan məsafə 4,5 kilometrdir. İlk 4 kilometrlik yol düz yoldur. Bu yolda çay və meşə ərazisindən keçmək lazım olur. Son 600 metrlik yol çox dik olduğu üçün çətindir. Gölə orta templə hərəkət etdikdə 2 saat 30 dəqiqəyə çatmaq olur. 1 kilometr yol getdikdən sonra burada yol 2 yerə ayrılır. Sol tərəfə gedən yoldan Cavanşir qalasına çıxacaqsınız. Biz isə Qaranohur gölünə getmək üçün sağ yolla hərəkət etməliyik. Bu yolları səhv salmamaq üçün yol boyunca olan tablolara diqqət etmək lazımdır. Bugün hava şəraiti də mükəmməldir. Günəşli və yağışsız bir gün olması, torpağın quru və nisbətən daha az sürüşkən olması baxımından əlverişlidir. Yürüyüşü sevməyənlər təxminən 50-60 manat ödəməklə gölün yaxınlığına yolsuzluq maşınları ilə də gedə bilər. Bayaq da qeyd etdiyim kimi, bura Şahdağ Milli Parkının İsmayıllı bölməsinin ərazisidir. Milli Park yay mövsümündə 20:00-dək, qış mövsümündə isə 17:00-dək açıq olur. Odur ki, həm yolun çətinliyinə, həm qış vaxtı qaranlığın tez düşməsinə görə çalışıb tez gəlmək lazımdır. Bundan əlavə, meşədə ayı və digər heyvanlar var. Ona görə də yolu bələdçi yardımı ilə, yaxud hər hansı yolu tanıyan adamla getmək daha əlverişlidir. Bunlar belə qalxırır. Belə. Abi, son 600 metr buradan başlayır. Yukarı. Burada, yəni gölə son 600 metr qalmış, yolun ən çətin hissəsi başlayır. Bu yol dırmanış tiplidir. Torpaq səthi sürüşkəndir. Yol boyunca kəndirlər, məhəccərlər quraşdırılsa da, yenə də ehtiyatlı olmaq, sakit hərəkət etmək lazımdır. Lakin hər nə qədər çətin olsa da, bütün yolun ən gözəl mənzərələri burada açılmağa başlayır və hesab edirəm ki, onları görməyə dəyər. Bu hissəni dırmanmaq üçün 1 saat vaxtımız gedir.
А это чем быстрее ты идешь, тем быстрее это делать. Нормально. Nəhayət gözəlliyi ilə göz oxşayan Qaranohur gölünə gəlib çatırıq. Göl dəniz səviyyəsindən 1520 metr hündürlükdədir. Gölün su mənbəyini əsasən yağış və yeraltı sular təşkil edir. Gölün yerləşdiyi ərazi dağ və meşə landşaftları ilə əhatələnib. Burada palıd, fıstıq, vələs ilə yanaşı Azərbaycanda relikt bitkilərdən sayılan qarçöhrəni də görmək mümkündür. Məhz belə bir təbiətlə əhatələnməsi gölün gözəlliyini daha da artırır. Gölün adı Azərbaycan dilində işlənən qara, yəni rəng və nohur, göl, su tutarı, bataqlıq sözlərinin birləşməsindən meydana gəlmişdir. Gölün yüksək minerallaşmasına görə onun suyundan kənd təsərrüfatında istifadə etmək mümkün deyil. Hesab edilir ki, ətraf ərazidə yaşayan insanlar ona qara adını məhz bu səbəbdən verib. Qeyd edim ki, yürüşümüz oktyabr ayının 3-cü həftəsində baş tutur. Bu, gölün payız görüntüsünü yaxalamaq üçün ən ideal vaxtdır. Belə ki, oktyabr ayının əvvəlində gölü əhatələyən ağacların yarpaqları hələ rəngini dəyişmir. Oktyabrın sonu, noyabrın əvvəlində isə yarpaqlar artıq tökülmüş olur. Bu səbəbdən bu əsrarəngiz görüntünü yaxalamaq üçün çox qısa bir zamanınız var. Bakın beni göster kameraman çocuk. Qaranohur gölü yürüşündən bu qədər. Ümumi 5 saatlıq yürüş, yol boyu çətinliklər, hamısı deyərdim ki, gölün gözəlliyini görəndən sonra unudulur. Ona görə də hesab edirəm ki, Qaranohur gölü mütləq gəlib görməyə layiq yerlərdəndir. Bir başqa gündə növbəti istiqamətimiz Əmbir gölünədir. Bunun üçün səhər saat 10:30-da artıq Şabran rayonunun Zeyvə kəndindəyik. Burada bizi meşəlik əraziyə qədər aparacaq maşını gözləyənə qədər yürüşə hazırlanırıq. Ya çıxan adam sizə dəyməsin. 11:00-da Kamaza minib yola düşürük. Kamazda artıq macəralı və əyləncəli günümüz başlayır. Bunlara çox gördüm. Ya 12 saat falan saat. Yo, məndə çox ağır. 12 saatdan bitiyor. Ama tabelada daha yaxşı. Hayır Allah yok. Yuxarı qaldı, doğru. Belə işte. Əslində yeni olmuşdu da, o Gözümdə. Gözümdə. Ne oldu? Gözdə. Hala hindi telefonu.
Yarım saat beləcə yol getdikdən sonra artıq maşınla gedilə biləcək yolun sonuna gəlirik. Buradan özümüz yürüyüş etməliyik. Bu hissədən gölə qədər məsafə 1,5 kilometrdir. Normalda bu yolu 1 saata qalxmaq mümkündür. Lakin qeyd etməliyəm ki, yürüşümüz noyabr ayının ilk həftəsində baş tutur. Hava şəraiti yağıntılı olduğundan gölə gedən yol palçıq və çox sürüşkəndir. Bu da yolumuza ekstra çətinlik qatır. Burada çəkdirəs davam ki, yoxsa dala qalmaq olmaz ki. Tam bir başqa şey deyəcək, biraz baxarmısın. 20 dəqiqəlik meşəlik düz yoldan sonra Zeyvə çayına gəlib çatırıq. Çayı çox ehtiyatla keçdikdən sonra nisbətən yoxuşlu yol başlayır. Bir yarımda kalmışsın yani. Bir yarım ısmarlamazsa. Yok. Sen dersine çık. Selma. Oluyor o. Asap bir olmam. Nasıl? O da işte. Ben şeyim ben. 3 filmi, Yeşil filmlerinden. Gözümle hemen çektim. Zaman dedim ki bu taraftan çıkmıyor, o taraftan çıkmıyor. Gözüm sabırlı olup da sabırlı olup. Aa Tema. Baktın yukarı. Ha ne oldu? Sabırlı olar. Kimi diyelim? Çileşen kimi? Beni yıkılmak ona. Yamak korkunç. Ben üstünü kamanda bana. Biri bak ya. Sıkıntı. Neyse dedi ama. Geçti şova. Tevar herkes hapise gelecek. Ne güzel. Saat 13:00-da artıq gəlib gölün kənarına çatırıq. Bu da o deməkdir ki, yürüşə saat yarım vaxt sərf etmişik. Əmbiy gölü dəniz səviyyəsindən 927 metr yüksəklikdə yerləşir. Qaranohur kimi Əmbiy gölü də sıx meşəlik ilə əhatə olunduğundan payız fəslində bu meşəlik qızılı çalarları ilə göz oxşayır. Belə hesab olunur ki, gölün adı ərəb dilindəki əm, yəni cəmaət, icma, tat dilindəki bil, yəni bataqlıq sözlərindən ibarət olub, icma, cəmaət gölü mənasını verir. Gölün özünə məxsus cəhəti odur ki, ondan nə qədər su axsa da səviyyəsi olduğu kimi qalır. Lakin gölə hansı mənbədən suyun gəlməsi məlum deyil. Bu da bir ehtimalı təsdiqləyir ki, gölün dərinliklərində bulaq qaynayır. Bu səbəbdəndir ki, gölün suyu şəffaf və durudur.
Bayaq da qeyd etdiyim kimi, səfərimiz noyabr ayının əvvəli baş tutub və gölün ətrafında hava çox soyuqdur. Buna görə də gələrkən əlavə qalın üst geyimi, su keçirməz paltarlar və dəyişmək üçün əlavə geyimlər götürmək məsləhətdir. Qaranohur gölü kimi Əmbil gölünün ətrafında da heç bir obyekt yoxdur. Odur ki, bura gələrkən bir günlük su və qida ehtiyatı götürmək lazımdır. Biz gelirik ondan bir yana. Bugünlük bu qədər. Ümid edirəm ki, bu vloqda hər iki göl yürüyüşü ilə bağlı bütün suallara cavab verdim. Mənim üçün hər iki yürüyüşün öz çətinliyi oldu. Lakin Qaranohur gölünə qədər olan yol daha uzun olduğundan və yolun son hissəsi müqayisədə daha dik olduğundan Qaranohur yürüyüşü nisbətən daha çətindir. Amma hər iki yürüyüşün sonunda qarşılaşacağınız möhtəşəm mənzərələr bütün yorğunluğunuzu unutduracaq və sizdə unudulmaz xatirələr buraxacaq. Son olaraq hər birinizə bol əyləncəli səyahətlər arzulayıram. Kanala abunə olmağı unutmayın. Hələlik.